ABŞ-da yaşayan İranlı biznesmen Reza Zarrab keçmiş həyat yoldaşı və müğənni Ebru Gündəşin onun müəllifi olduğu hit mahnıları oxumasına qadağa qoymağa hazırlaşır. O, bu barədə artıq vəkillərinə göstəriş də verib. Zarrabın bu qərara gəlməsinin səbəblərindən biri Gündəşlə qızları Alara üstündə qəyyumluq mübahisəsi göstərilir. Qeyd edək ki, Reza Zarrab Təbriz şəhərində anadan olub və əslən Azərbaycanlıdır. O, Türkiyədə fərqli sahələrdə fəaliyyət göstərən holdingin sahibidir. Bundan başqa, o, bəstəkarlığı ilə də tanınır.